Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli tələbələr. Hamınızı xoş gördük. Bizim bugünkü mövzumuz Yahudilərin yerinə yetirdiyi bayramlar haqqında olacaqdır. İbrani təqvimi Şəmsi Qəməri təqvimidir. Yəni bu təqvimin illəri Şəmsi və ayları Qəməridir. Belə ki, aylar sıra ilə 29-30 gündən ibarət olur. Yahudilər Qəməri aylarını sabit saxlamaq üçün hər 3 ildən bir Adar ayından sonra ilin aylarına Adar Şeni ayını artırırlar və həmin il 13 aydan ibarət olur. Belə illəri İbbur adlandırırlar. Onların ili payız fəslindəki Teşri ayından başlanır və onun birinci yarım illiyinə 4381 və ikinci yarım illiyinə 4382 artırmaqla İbrani tarixi əldə etmiş olurlar. Bu tarixin belə deyək, aləmin yaranışından başlanması, hesablanması fərz olunur. Yahudilərin qeyd etdikləri bayramlara aşağıdakı bayramlar daxildir. Birincisi məhz Roş Həşnət bayramıdır. Yahudilikdə ilin başlanğıcı kimi qeyd olunan bu gün onların yerinə yetirdiyi müqəddəs bayramların birincisi hesab olunur. Yahudilərin nəzərində ali müqəddəs günlərdən sayılan bu gün qədər əziz gün yoxdur və Yahudilər onu İllik mühakimə günü hesab edirlər. İllik mühakimə günü hesab edilən bu gündə asimanın rəhbərdələri açılır və hər şəxsin əvvəlki ildə olan əməlləri onun əməl dəftərlərində qeyd olunur. İkinci bayram Yom Kippur bayramıdır. Roş Həşnətdən 10 gün sonra yerinə yetirilir və ali müqəddəs günlərdən sayılır. Yahudilər kəffarə və tövbə hesab olunan bu gündə öz günahlarını iqrar edib, kəffarə orucu tutur və Allahdan günahlarının bağışlanmasını istəyirlər. Əhəmiyyətli bayramlardan hesab olunan Kippur Teşri ayının 10-cu gününə təsadüf edilir. Bu günü Asura, yəni Aşura və yaxud da 10-cu gün adlandırırlar. Yahudilər həmən gündən öncəki günün axşamından bayram gününün axşamına da günahlarının kəffarəsini vermək məqsədilə oruç tuturlar. Bu günün müqəddəsliyi Şənbə gününün müqəddəsliyindən daha üstündür və bu bayram günü işləmək tam şəkildə haramdır. Yom Kippur bayramında Yahudilər köhnə və cındır paltarlar geyinirlər. Üçüncü bayram Sukkot və yaxud da xeymələr bayramıdır. Kippurdan 5 gün sonra yerinə yetirilir. 8 gün davam edən bu bayramda Bəni İsrail qövminin Həzrət Musanın zamanında ağır şərait yaşadıqları dövr xatırladılır. Dördüncü bayram Fisəh yaxud da Pisac, yəni Bəni İsrailin Misirdən köçmələrini xatırladan bir bayramdır və yazda təqribən mart və aprel aylarında yerinə yetirilir. Bu bayramda Yahudilər qurbanlıq mərasimlərini keçirir, fətir çörəyi bişirir, şərab içir, bayram şamı yandırıb Bəni İsrailin Misirdən köçməsi hadisəsini xatırladırlar. Lüğəvi mənası göz yummaqdır. Firon və onun ətrafındakılara bəlanın nazil olduğu zaman Allahın Bəni İsrailin iş övladlarının qətlinə göz yumması münasibəti ilə belə adlandırılmışdır. Amma bu bayramın belə təntənə ilə qeyd olunmasının əsas səbəbi Bəni İsrailin Fironun zülmündən xilas olması münasibəti ilədir, səbəbi ilədir. Bu bayram Fələstində 7 və başqa yerlərdə 8 gün keçirilir və bahar fəslinin Nisan ayının 14-də başlayır. Bu bayram mərasimi Tövratda qeyd olunmuşdur. Fəsx və yaxud Pasxa Yahudilərin ən böyük bayramıdır və qeyd olunmuş bayram müddəti ərzində fətir çörəklərdən istifadə etməyə icazə verilmişdir. Birinci gecə, yəni İsraildən kənar yerlərdə, ikinci gecədə bayram axşamı süfrəsi açılır və belə deyək, Misirdə keçirilmiş acı günlərin xatirəsini canlandırma məqsədi ilə acı belə deyək, göyərtilər yeyilir. 12-ci əsrdən indiyədək bəzən Yahudilər bir uşaq və yaxud yetkinlik yaşına çatmış insanı qətlə yetirməklə onun qanında bayram fətrinin hazırlanmasında istifadə etməklə günahlandırılmışlar. 5-ci bayram Şavut və ya Əlilik bayramıdır. Fisah bayramından 9 gün sonra yerinə yetirilir və həqiqətdə Fisah bayramının davamıdır. Allah bu un hədiyyə etməklə, daha doğrusu Allaha un hədiyyə etməklə keçirilən bu bayram ilahi nemətlərə şükür etmək və əkinçilik mərasiminin xatırlanmasıdır.
Eləcə də Sina dağında Hazreti Musa'ya Tövratın nazil olmasını xatırladan bir mərasimdir. Altıncısı Hənuşah və ya İxlas və Saflıq bayramı adlanır. Bu bayram dekabr ayında 800 gün müddətində təşkil olunur və bu da Yahudi hekayələrindən birini xatırladır ki, onun əsasında Mekabirun məbədində Yunanlara qarşı müharibə zamanı yeganə çırağın bir günlük yağa malik olduğu halda 800 gün yanmasını xatırladır. İbrani dilində bu bayram Hanukkah adlanır və Yahudilərin eradan əvvəl 168-ci ildə Yunanistanlı istismarçılar üzərində qələbə çalması münasibəti ilə keçirilir. Bu gün Süleyman məbədi Yahud tərəfindən, düşmənin pisliklərindən və dağıntılarından başlaşdırılırdı. Bu bayram Sukkot bayramından bir həftə sonra yerinə yetirilir. 7-ci bayram Purimdir. Bu bayram fevral ayının axırlarında, yaxud mart ayının əvvəllərində təşkil olunur. Bu İbrani peyğəmbərlərindən biri olan Əstərin əli ilə miladdan 5 əsr qabaq baş verən möcüzəni xatırladır. Haman Şuş Yahudilərinin qırğın tarixini təyin etmək üçün püş atanda Əstərin varlığı xatirinə düzülmüş nizələr tərsinə çevrilir və belə deyək, Haman öz əli ilə hazırladığı darağacından asılır. Bu hadisə başqa cürdə nəqd edilmişdir. Belə ki, Əstər ümumiyyətlə Yahudi bir qadın idi ki, Əhəməni padişahı Xəşəyər şah onu gözəlliyinə görə özünə arvad seçdi. Bu arvad əmisi oğlu Mərdxay ilə birlikdə İran şahının Yahudilərin əleyhinə tədbir tökmək istəyən Haman adlı vəzirindən padişaha məlumat verdi. Güya onu ona xəyanət etmək məqsədi vardır. Buna görə də şah Hamanı və onun ətrafındakıları onun Yahudiləri darı asmaq üçün hazırladığı iplə astırdı. 8-ci bayram 7-ci il və yaxud ayrılma ilidir. Tövrata əsasən hər 7 ildən bir bütün borclar və pul ödəmələri bağışlanmalıdır. Yahudi qulları azarlığa buraxmaq kimi insanpərvər işlər həyata keçirilməlidir. Bu ilin İbrani dilindəki adı Şemitadır və tərcümədə azad olmaq mənasını verir. 9-cu bayram Yubul bayramı adlanır və yaxud da Yubul ayı adlanır. Bu bayram hər 50 ildən bir baş tutur və bu bayram münasibəti ilə bir çox insanpərvər, humanist və əxlaqi işlər həyata keçirilir. 10-cu bayram məhz ayın başlanıcı bayramı adlanır. İbrani dilində bu bayram Ruş Hudeş adlandırılır və tərcümədə mənası ayın başlanıcı deməkdir. Digər şəriətlərdə olduğu kimi Yahudi şəriətində də müxtəlif şəri hökmlər vardır ki, onlardan bəzilərini nümunə üçün qeyd edirik. Əgər bir kəs başqa məbudlara ibadət etsə, onu daşqalaq etmək lazımdır. Əgər bir kəs Yahuvənin adına küfür etsə, onu daşqalaq etmək lazımdır. Hər kəs Yahuvədən başqası üçün qurbanlıq etsə, əlbəttə həlak olacaqdır. Öz anasına nifrət edən bir kəs öldürülməlidir. Ata-anasının öyüd nəsihətlərinə qulaq asmayan, israfçılıq edən və şərab içən övlad daşqalaq olunmalıdır. Ana, bacı, övlad və digər məhrəmlərlə izdivac etmək haramdır və bunun cəzası qətildir. Livat edən kişi və livat verən kişi, zinə edən kişi və qadın öldürülməlidir. Hər kəs şənbə günü işləsə öldürülməlidir. Yahudilikdə əxlaqla bağlı qeyd olunan tövsiyələrdən bəziləri bunlardır. Qərib şəxsi əziyyət vermə və yadına sal ki, səfərdə sən də qərib olmuşsan. Miskin və fəqir olan fəhlələrə zülm və rəva görmə, onlar istər sənin qardaşların olsun, istərsə də qəriblərdən. Dul qadınlara və yetimlərə əziyyət vermə, əgər fəryad etsələr, mən onu qəbul edərəm və sizi öldürərəm. Qadınlarınızı dul, övladlarınızı yetim qoyaram. Rüşvət alma və öz əhdinə vəfalı qal. Atana ehtiram et ki, sənin ruzun artsın. Təkəbbürdən, davadalaşdan başqa bir şey hasıl olmaz. Allahdan qorxmaq insanın ömrünü uzadar. Təvəzzükarlıq izzətin müqəddiməsidir. Gözəl söz gəzdirmək üçün gəzmə, batil və yalan xəbər yayma. Yahudilər ilin müəyyən günlərində oruç tuturlar. Təşri ayının 9-cu və 10-cu Kippur günü 25 saat ərzində, Purim günü, Kədliyə günü, Təşrinin 3-cü günü, Əqdiyə günü, Təşrinin 5-ci günü, Sidqiyə günü, Həsvan günü ayının 6-cı günü, Yahuyaqım günü, Kilyu ayının 20-si günü, Telmiya günü, Təbisit ayının 8-ci, Fitnə günü və belə deyək, Şəft ayının 12-ci əzad günü.
Yahudilərin çoxlu və olduqca qarışıq dini əhkamları mövcuddur. Belə ki, bütün bu dini əhkamların hamısını bu dəstə qeyd etmək təbii ki, mümkün deyildir. Qeyd olunmuş dini əhkamlar murdar, paç, halal və haram yeməklər, digər məsələlərə əhatə edir. Əti halal və haram olan heyvanlar barədə mövcud olan əhkamlar Levililər 11 və Təsniyə 14-də yerləşdirilmişdir. Məsələn, cütdırnaqlı və gövşən heyvanların əti halaldır. Dəvə və dovşan gövşəyir, amma cütdırnaqlı deyillər. Elə buna görə də onların əti haramdır. Eləcə də quşlar və dəniz heyvanları barəsində də çoxlu sayda dini əhkamlara malikdirlər. Yahudilərin əti halal olan heyvanlar, onların kəsilməsi, haram və halal yerlərinin bölüşdürülməsi, bişirilməsi, yeməyin saxlanılması və yeyilməsi sahəsində geniş məhdudiyyətləri vardır. Heyvanı kəsən şəxs ya dini alim olmalıdır, ya da heyvanın kəsilmə qaydalarını dini alimlərin yanında tam öyrənmiş şəxs olmalıdır. Halal və yeyilməyə münasib olan ət kaşir adlandırılır. Yahudilikdə əti süd və yaxud süd məhsulları ilə yeməklə haramdır. Elə buna görə də İsraildə bəzi əmr bi məruf və nəhi əz münkər belə deyək, elə məşğul olan xüsusi dəstələr yeməkxanalara gedərək müştərilərə haram ətin və yaxud ətlə süd məhsullarının yer verilməməsi işlərinə xüsusi nəzarət edirlər. Yahudilər üçün çörək və bir neçə başqa yeməyi yemək məqsədi ilə şəri əl yumaq qaydaları da mövcuddur. Yeməkdən sonra barmaqların heç olmasa iki qatlanan belə deyək, hissəsini yumaq vacib buyurulmuşdur. Yuxudan oyandıqdan sonra ibadət etmək üçün əlləri dirsəklərə qədər yumaq və dəstəmaz almaq, eləcə də qola və alına üzərində Tövrat ayları yazılmış parçaları bağlamaq vacib buyurulmuşdur. Yahudilər gündə 3 dəfə namaz qılırlar. Sübh, əsr, yaxud axşamüstü və axşam namazı. Sinagoqda namaz qılmaq daha yaxşı bilinir və sinagoqda ən azı 10 kişi toplaşdıqdan sonra cəmaat namazı qılınır. Namaz vaxtı digərlərindən daha yaxşılı və İbrani dilində daha yaxşı bilən kahin öndə dayanır və İbrani dilində dualar oxuyur. Tövratdan tilavət edir və bəzi hallarda rükuya gedir. Yahudilərin ibadət zamanı ən çox oxuduğu dua Tövratdan götürülmüş şema, yəni dinlə duasıdır. Həmin duada belə deyilir: Ey İsrail, dinlə, bizim Allahımız olan Yahvah, vahid və tək Yahvahdır. Onda öz Yahvah Allahınızı bütün gücünüz və bütün ruhunuzla sevin. Qeyd etdiyimiz kimi, Yahudilikdə Yahvah sözünü istifadə etmək qəti şəkildə haram buyurulmuşdur və Yahudilər Tövratı tilavət edərkən və belə deyə ibadətlə məşğul olarkən həmin sözün əvəzinə Adonai, yəni mənim ağam sözündən istifadə edirlər. Yahudilərin qibləsi Urşəlim şəhəridir, yalnız Samirilər qiblənin Nablus şəhərində olduğunu iddia edirlər və həmin o ərazidə təbii ki, bunlara görə Cərəciyəm dağı adlandırılır. Yahudilərin orucu ilin müxtəlif aylarında yerinə yetirilir. Onların ən əsas orucu Yom Kippurdur. Bu günə münasibəti ilə həmin gündən öncəki günün axşamına dək başlayaraq bir gün müddətində oruç tuturlar. Bu gün ərzində yemək, içmək, yuyunmaq, daranmaq, ətir vurmaq və digər gözəllik vasitələrindən istifadə etmək, kişilərin öz qadınları ilə cins əlaqədə olması, dərə ayaqqabı geymək olmaz və yahudilər sinagoqlara toplaşılaraq ibadətlə və istiğfarla məşğul olurlar. Bundan əlavə daha 4 vacib oruc vardır və bunların da biri İbrilərin su ayının 9-unda təsadüf edir. Yahudilər bu günün orucunu eradan əvvəl 587-ci ildə Urşəlimin dağıldılmasına həsr edərək Yom Kippur orucu kimi yerinə yetirirlər. Daha 3 vacib və bir neçə müstəhəb oruclar da mövcuddur. Məsələn, 1-ci və 4-cü günlər yemək və içməkdən imtina edərək günə doğandan gün batına dək oruc tuturlar. Urşəlim məbədinin mövcud olduğu 70-ci ilə dək Yahudi kişiləri ildə 3 dəfə piyada olaraq ora getmək məcburiyyətində idilər. Bunun biri Fisah bayramına, digəri Şavud bayramına və üçüncüsü isə Sukot bayramına təsadüf edirdi. Sözsüz ki, ondan sonra da Urşəlimə ziyarət səfərləri var idi və İran yahudilərinin adət-ənənələrinə əsasən bu səfərlərə də hacı deyilirdi.
İnsanın sünnet edilmesi Yahudilikdə təkid olunmuş vacib əməllərdəndir və Allahın Həzrəti İbrahimlə başladığı, daha doğrusu bağladığı bu əhdə əsasən uşağın dünyaya gəlişinin 8-ci günündə Yahudi ruhaniləri tərəfindən həyata keçirilir. Onlar vacib əməl sayılan sünnətə çox böyük əhəmiyyət verdiklərinə görə qeyri-Yahudi uşaqları da sünnət edirlər. Xristianlıqda və Zərdüştlükdə sünnət məsələsi yoxdur. Həzrəti Musa və Həzrəti Harunun qəbiləsindən olan Yahudilər, Levlilər adlanırlar və təxminən İslam dünyasındakı seyid anlayışını və mənasını verirlər. İslam dünyasında ata nəsili Həzrəti Məhəmmədin babası Haşimə satan kəs Seyid adlandırılır. Yahudilikdəki Lavilər də ata nəsli tərəfindən Musa ibni İmran ibni Qəhat ibni Lavili nəslindəndirlər. Xaxam, Yahudi, alimi və kahini yaxud Ravvin Yahudi ruhanisidir. Ravvin Həzrəti Harunun nəslindən, ən aşağısı isə Levilərdən olmalıdır. Quran-ı Kerimdə və digər İslam mənbələrində kahin qeybdən xəbər verən şəxs mənasında istifadə olunmuşdur. Yahudiliyin və Xristianlığın müqəddəs mətnlərində nələrin iman əsası olduğu dəqiq şəkildə açıqlanmamışdır. Bununla əlaqədar olaraq Yahudilikdə iman əsaslarının təsbiti üçün zaman almış və məlum olan əsaslar hər kəs tərəfindən qəbul edilməmişdir. Bu mövzuda Yahudilər arasında tarix boyunca ixtilaflar mövcud olmuşdur. Həzrəti Musa milattan öncə 13-cü yüzillikdə yaşadığı halda gətirdiyi dinin iman əsasları ancaq milattan sonra 13-cü yüzillikdə təsbit edilmişdir. Xristianlığa gəlincə ondakı iman əsasları Həzrəti İsa'dan tam 300 il sonra 325-ci ildə İznikdə, 381-ci ildə İstanbulda, 431-ci ildə Efesə və Kadıköyə təsbit edilə bilmişdir. İslam dininin iman əsasları isə İslamın müqəddəs kitabı Quranda yer almaqdadır. Yahudi din alimi filosof və həkimi Musa bin Meymun Yahudi dininə yeni libas geyindirdi və onun üçün 13 əsas prinsip və etiqad tərtib etdi. Bu etiqad sahələri bunlardan ibarətdir. Birincisi, Allahın varlığı. İkincisi, onun təkliyi. Üçüncüsü, onun mücərrəd olması. Dördüncüsü, zamanla məhdudlaşması. Beşincisi, bütün işlərdə hikmət sahibi olması. Altıncısı, ədalət. Yedincisi, ibadət yolu ilə ona çatmağı mümkün olması. 8, peyğəmbərliyə inam. 9, Həzrəti Musanın daha üstün olması. 10, Tövratın səmavi kitab olmasına inam. 11, dini əhkamların dəyişdirilməsinə icazənin olmaması. 12, Məsihanın zühur etməsi. 13, qiyamət və İnsan varlığının əbədiliyi məhz bunların ilk 8-i Allah barəsindədir. İbn-i Meymunun təsbit etdiyi iman əsaslarından sonra başqaları da çeşidli əsaslar təsbit etmişlər və heç biri 13 maddə qədər xüsusi şəkildə qəbul edilməmişdir. Ortodoks Yahudilik İbn-i Meymunun 13 prinsipini mənəsəməklə birlikdə əqidələri içərisində mövcud olan digər iman əsası anlayışlarını da keçərli saymaqdadırlar. Hastayi Cirescas 13 maddəni 6-ya indirmiş, Yosef Albo isə iman əsaslarını 3 olaraq qeyd etmişdir. Yahudilərdə digər qövmlər kimi yaşadıkları mühitin təsir altına düşmüşlər və bəzi sivilizasiyalar ilə təmasda olanda istər-istəməz onların bir çox düşüncə təzlərindən və adətənələrindən yararlanmışlar. Amma bunu da qeyd etməliyik ki, onlar həmişə bütün sadaladığımız məsələlərə özünə məxsus Yahudi donu geyindirirdilər. Ümumiyyətlə, Yahudilər dindar və adətənələyə bağlı olmuş qövümdür. Digər tərəfdən, liberal Yahudilərin dindarlıqla əlaqəsi yoxdur. Hətta onlar Allahı inkar həddinə də çatdırırlar. Onların Yahudiliyə olan bağlılığı sırf milli, mədəni bağlılıqdır. Liberal Yahudilərin özlərinin bildirdikləri kimi onların öz bağlılıqları milli mentalitetə sahib olmaq üçündür. İsrailin sabiq baş naziri Golda Meir kimi. Golda Meir də bu barədə öz etirafını bildirmişdir. Yahudilikdə təbliğat yoxdur, çünki Yahudilər öz dinlərini Allahın yalnız Bəni İsrail üçün buyurduğu ilahi nemət kimi qəbul edirlər. Elə bu səbəbdən də kim özü Yahudi olmaq istəsə, onu qəbul edirlər. Talmudda belə tövsiyə olunur ki, kim Yahudi olmaq istəsə, ilk olaraq ona bu qövmin çəkdiyi zilləti anlatmaq lazımdır. Yalnız həmin şəxs meydana girmək istəsələtini özündə topladıqdan sonra bu dinə daxil olmaq
şansını kazanır. Sonda həmin şəxsin Yahudiliyə qəbul olunub, olunmaması üçün məhkəmə qurulur. Yahudilər Yahudiliyi yeni qəbul edənləri ger, yəni yad adlandırırlar. Nadir hallarda Yahudiliyin məcburi qəbul edilməsi mövcud olmuşdur. Məsələn, Quran-ı Kərimin Əl-Bürüz surəsində qeyd olunmuş əsab uxdur kimi Yahudilər bir sıra hallarda insanları siyonizmə dəvət edirlər. Yahudilərin ən böyük ataları Həzrəti İbrahim, Yahudilikdə ən böyük peyğəmbər isə Həzrəti Musadır. Həzrəti Musa kainatdakı hər şeydən daha üstün olan Tanrı Tövratı almış, İsrail oğullarına ilahi qaydaları bildirmiş, bu qaydalara əməl etmələrini istəmiş və kitab halında özündən sonrakılara bıraxmışdır. Tövrata görə ömrünün 40 ilini Misirdə, 40 ilini Mədiyəndə keçirmiş, 80 yaşında peyğəmbər seçilmiş və Fironun üzərinə getməklə vəzifələndirilmiş, İsrail oğullarını Fironun zülmündən xilas etmiş, sonda Sinada 40 il onlarla bir bərabər yaşadıqdan sonra Həzrəti Musa 120 yaşında vəfat etmişdir. Həzrəti Davud və Həzrəti Süleyman Süleymanı Yahudilər sadəcə bir kral kimi qəbul etməkdədirlər. Halbuki Qurana görə bunların hər ikisi həm hökmdar, həm də peyğəmbərdirlər. Allah hər ikisinə də hökmdarlıq və peyğəmbərliyi əta etmişdir. Yahudilərin müqəddəs kitabı olan Tövratda kral Davudun zinə etdiyi, kral Süleymanın isə ömrünün sonuna qədər, sonunda daha doğrusu, bütlərə ibadət etdiyi qeyd olunmaqdadır. Lakin bunlar İslamın peyğəmbərlik anlayışları ilə əsla uyğun gəlmir. Çünki İslama görə peyğəmbər seçilən şəxs istər peyğəmbərlikdən əvvəl, istərsə də peyğəmbərlikdən sonra heç bir günaha məruz qalmamışdır. Yahudilərin Yahudi saymadıqları Samirilər özlərinin həqiqi Yahudi olduqlarını iddia etməkdədirlər. Samirilərin Samiri dilində yazılmış Tövratları vardır və bu Tövratda İbranicə olan Tövrat bu Tövratla İbranicə olan Tövrat arasında çoxlu fərq vardır. Tövrat onlara görə mükəmməl və tamdır və 6 gündə digər bütün yaranmışlardan öncə yaradılmışdır. Digər tərəfdən Gerizim dağının əbədi həyat yurdu, Bərəkət dağı və Allahın dünyada tək məqamı olduğuna və məbədin də orada olduğuna inanır. Qüds məbədini qəbul etmirlər. Yahudi quluna görə Yahudi olmayanlar Nuhilər və bütpərəslər olaraq iki qrup ayrılır. Nuhilər Həzrəti Nuhun tövhid əsaslarına dayanan 7 təməl qanununu qəbul edənlərdir. Yahudilərə görə İslam və Xristianlar məhz Nuhi dinlərdən sayılır. Ancaq bir Yahudinin Yahudiliyi tərk edərək İslam və ya Xristianlığa keçməsi böyük günah sayılır. Çünki Yahudilikdən çıxan bir şəxs özünü Tanrıya və xalqına bağlayan əhdini pozmuş hesab olunur. Yahudilik müsəlmanları Nuhi saymaqla yanaşı İslam peyğəmbəri Həzrəti Məhəmmədi də peyğəmbər olaraq qəbul etmirlər. İbadətxanalara şəkil çəkməmək, donuz əti yeməmək, sünnət olmaq iki dinin, yəni Xristianlıq, Yahudiliklə İslamın orta nöqtələrindəndir. İslamı Xristianlığa görə inanc baxımından özlərinə daha yaxın hiss edirlər. Yahudilik digər belə deyək, qrupa girən bitpərəs və müşriklər üçün isə heç bir qurtuluş ümidi qəbul etməz. Yahudilik bildiyimiz kimi Azərbaycanda da geniş yayılmış dinlərdən biridir. Tarixən etnik dini zənginliyi tolerant və multikultural dəyərləri ilə seçilən Azərbaycanda mövzu olan ənənəvi dinlərdən biri də məhz Yahudilikdir. Yahudilər ölkəmizdə 3 subetnik belə deyək, qrupla təmsil olmuşdular. Bunlar Dağ Yahudiləri, Gürcü Yahudiləri və Aşkenazilər adlanırlar. Aşkenazilər deyəndə məhz Avropa Yahudiləri nəzərdə tutulur. Dağ Yahudiləri Azərbaycanda ilk məskunlaşan Yahudi subetnik qrupudur. Eyni zamanda onlar saylarına görə də ölkəmizdə yaşayan digər Yahudilərdən üstündürlər. Dağ Yahudiləri özlərini Cuhur adlandırırlar. Geniş yayılmış fikirə görə 19-cu əsrin birinci yarısında Qafqazı istila edən Ruslar onları Dağ Yahudiləri adlandırmışlar. Belə ki, Rus qoşunlarının əskərləri Qafqazın dağlıq ərazilərində at belində və yapıncı geymiş Yahudiləri görəndə böyük təəccüb keçirmiş və onlara Dağ Yahudiləri adını vermişlər. Ehtimal olunur ki, Dağ Yahudilərin əzadları 5-6-cı əsrlərdə Sasanlar İmperiyası dövründə İran və Çin ərazisindən Mesopotamiyanı keçərək Şərqi Qafqazda, o cümlədən Şimali Azərbaycan torpaqlarında məskunlaşmışlar. Dağ Yahudiləri subetnik qrupun formalaşması bununla bitməmişdir.
Tədqiqatçılara görə bu tarix proses 13-cü əsrin ortalarına dək davam etmişdir. Ölkəmizdə də yahudilərinin tarixindən danışarkən mütləq Quba rayonundakı qırmızı qəsəbəni qeyd etmək lazımdır. Çünki bu qəsəbə Potsevet məkanında dağ yahudilərinin kompakt halda yaşadığı yer hesab olunur. Qudiyal çayın sol sahilində yerləşən qırmızı qəsəbə 13-cü əsrdə Quba xanlığı dövründə salınmışdır. Dağ yahudilərindən sonra Azərbaycan ərazisində məşhurlaşan ən qədim yahudi icması Gürcü yahudiləridir. Özlərinə Erbaeli və ya İsraeli deyən Gürcü yahudiləri qədim zamanlardan Gürcüstan ərazisində yerləşmiş, Gürcü dilində danışan yahudi subetnik qrupunun nümayəndələridir. Gürcü yahudiləri Azərbaycanda ilk dəfə 18-ci əsrdə gəlmiş, sonraki illərdə Gürcü yahudilərinin Azərbaycan axını sürətlənmiş və bu proses Birinci Dünya Müharibəsinə dək davam etmişdir. Azərbaycanda yaşayan digər yahudi icmasının nümayəndələri, yəni Aşkenazilər barədə danışarkən ilk növbədə qeyd etmək lazımdır ki, bu subetnik qrup erkən orta əsrlərdə Mərkəzi Avropada formalaşmışdır. Sonra orta əsr yahudi ədəbiyyatında Aşkenazi adı altında Reyn çayının sahilində, daha sonra isə Alman torpaqlarında yaşayan yahudilər nəzərdə tutulurdu. Bu termin orta əsrlərdə yahudilərin Almaniyaya verdikləri addan törəmişdir. Yahudi ənənəsinə görə Yosefin nəvəsi, əfsanəvi Aşkenazinin nəsli Almaniya torpaqlarında məşhurlaşmışlar. Aşkenazilərin ana dili idişdir. Bu dil 10-14-cü əsrlərdə Mərkəzi və Şərqi Avropada Alman dilinin orta əsrlərdə yayılmış ləhcələri, eləcə də İbrani, Arami, Roman, Slavyan dilləri əsasında yaranmışdır. Qeyd edək ki, Aşkenazilərin Azərbaycanda məşhurlaşması Çar Rusiyası dövrünə təsadüf edir. Belə ki, ilk Aşkenazilər 1832-ci ildə Bakıda məşhurlaşmışlar. 19-cu əsrin son 20-ci əsrin əvvəllərində Bakıda yaşanan neft bumu səbəbilə şəhərdəki yahudi əhalisinin, o cümlədən Aşkenazilərin sayı sürətlə artmışdır. 1897-ci ildə Bakıda 2000-dən yuxarı yahudi vardı ki, onların da əksər hissəsi Aşkenazilər idilər. Müasir Azərbaycandakı yahudilərin vəziyyətinə gəlincə qeyd etmək lazımdır ki, onlar əsasən Bakı, Gəncə, Sumqayıt şəhərlərində, həmçinin Quba və Oğuz rayonlarında yaşayırlar. Hazırda ölkəmizdə mövcud olan yahudi icmaları Azərbaycan dövlətinin diqqət və qayğısı ilə əhatə olunmuşdur. Bunun bariz nümunəsi məhz dövlət başçısı Cənab İlham Əliyevin təşəbbüsü və dəstəyi sayəsində Bakıda Bakı şəhəri, belə deyək, daha yahudiləri dini icması üçün yeni sinagogun tikilməsidir. 2010-cu ildə təməli qoyulan həmin sinagog 2011-ci ilin aprel ayında dindarların istifadəsinə verilmişdir. Eyni zamanda hər il bildiyimiz kimi yahudilərin o yeni il olan Roş Xasana bayramı münasibəti ilə Cənab Prezident İlham Əliyev onlara təbrik məktubu ünvanlayır. Burada Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev Fondunun fəaliyyətini xüsusilə qeyd etmək lazımdır. Belə ki, Bakıda yaşayan yahudi uşaqlar üçün tolerantlığın ünvanı Azərbaycan layihəsi çərçivəsində Heydər Əliyev Fondu və Or Avner Beynəlxalq Fondu tərəfindən Xabad Or Avner təhsil mərkəzinin inşa olunması. Bəlbi ki, burada məhz Mehriban Əliyevanın böyük dəstək olmuşdur. 2007-ci il ayın 3-də, 31-də daha doğrusu Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın iştirakı ilə həmin mərkəzin təməl qoyma mərasimi keçirilmişdir və 2010-cu ildə isə həmin o tikinti başa çatmış və onun açılışı olmuşdur. Açılışda təbii ki, cənab prezident İlham Əliyev də iştirak etmişdir. Onda qeyd edək ki, bugün Azərbaycanda yahudi icmaları ictimai həyatda fəal iştirak edirlər. Respublikada Azərbaycan-İsrail Dostluğu Cəmiyyəti, Soxnut Yahudi Agentliyi, Zoyund, Vaad Le Xatxatzola kimi iri yahudi xeyriyyə təşkilatları, Azərbaycan Yahudi Qadınlarının Humanitar Asosiasiyası, Yahudi Dini Məktəbləri, Azərbaycan-İsrail Mədəni Əlaqələr Cəmiyyəti, Xab adlı Qadın Cəmiyyəti və digər yahudi qeyri hökumət təşkilatları fəaliyyət göstərməkdədir. Azərbaycan Respublikasının Dini Qurumlar İş üzrə Dövlət Komitəsinin rəsmi saytında verilən məlumat əsasən Respublikada 7 sinagog və 8 yahudi dini icması fəaliyyət göstərir. Beləliklə, müasir dövrdə Azərbaycanda yahudilər antisemitizmdən uzaq, tolerant mühitdə yaşayırlar. Bu isə təsadüfi deyildir. Çünki bütün tarixi dövrlərdə
Yahudilər ölkəmizdə özlərini böyük bir ailənin bərabər hüquqlu üzvü kimi hiss etmiş. Dünyada antisemitizmin tüqan etdiyi dövrlərdə belə Azərbaycan xalqı onlara yad münasibət göstərməmiş. Əksinə, Yahudi mərkəli həmvətənlərimiz dostluq, həmrəlik, qarşılıqlı anlaşma şəraitində ölkəmizdə yaşar və bundan sonra da yaşamaqları davam edəcəkdir. Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərslərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullah.